Gördüğünüz kimi Mirzəyevçilər bu abidənin önünə gəliblər. Gəliblər şəhidlərimizi ziyarət eləməyə. Biz həmişə deyirik ki, bir şəhidimizi ziyarət eləməklə cəmi şəhidlərimizi sanki ziyarət eləmiş oluruq. Ruhları şad olsun. Mirzəyevçilər şəhidlərin önünə gələrək onlara öz ehtiramlarını bildirirlər. Ruhları şad olsun. Amin. Və bilirik ki, şəhidlərimizin ruhu şaddır. Çünki onlar bu torpaq üçün canlarını fəda etdilər və işğalda olmuş torpaqlarımız artıq azad olmuşdur. Ruhları şad olsun. Allah benim şəhidlərim bilsin. Allah rəhmət eylesin. Allah rəhmət eylesin. Allah'a şad olsun. Biz yenə də deyirik, bizim şəhidlərimizin hardasa stenti olduğu yer, məzarları olduğu yeri biz ziyarət eləyəndə sanki bütün cəmi şəhidlərimizi ziyarət eləmiş oluruq. Ruhları şad olsun. Ruhları şad olsun. Gördüğünüz kimi burada da şəhidlər xiyabanı var. Burada 90-cı illərdə şəhidlərimizin məzarlarıdır. Ruhları şad olsun. Mirzəyevçilər özlərinə borc bilirlər ki, harda şəhidlər varsa oranı ziyarət eləsinlər. Önce dediğimiz kimi de biz şəhidlərimizə heç bir fərq qoymuruq. Mirzəyevçilər burada 90-cı illərdə şəhid olmuş şəhidlərimizi ziyarətə gəliblər. Ruhları şad olsun. Amin. Ruhları şad olsun. Allahümme ahfir lil mu'minine vel mu'minat vel muslimine vel muslimat el ehya'i minhum vel emvat. İlahi burada uyuyan şəhid qardaşlarımızın ruhları şad və cəmi Azərbaycan, Vətən, Qarabağ, Xocalı şəhidlərimizin ruhları şad və bi haqqı Muhammedin alih və bi hörməti surətil Fatiha. Allahümme salli ala Muhammed və ali Muhammed. Əvzu billah. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ruhları şad olsun. Bu şəhid, bu şəhid. 4 nəfərlik bir posta. Yanımda şəhid. Allah'ım sana. Burada bizden bir gün sonra. Mahir elə mi? Bəli. Baba bir posta. Hangi posta? Komandos. Yelmar Ağayev, doğruz deyil çatdığımız. Ha, Mərzili tərəfində. Bəli, bəli, hə. Yox, biz o yuxarı tərəfdə, Fərrux dağında. Döyüşə getmişdik, orada olur. 5 gün aşsız qalandan sonra bizə gələn yemək maşını erməni vurdu, içində afsir apardı. 2 gündən sonra tapdıq, gətirdik onu. Necə deyək? Hə, bax, yanımda. Bu günləri biz növbəti ziyarətimizə gəlmişik. Buzanlıda bilirsiniz ki, bir şəhidlər xiyabanı var. Ağdamın o 44 günlük müharibədə, ondan sonraki döyüşlərdə şəhid olanlara dəfn olunub. Bura isə elə Buzanlı kəndinin və Simsar, belə deyək, kəndlərin şəhidləri dəfn olunub burada. İndi şükür, səlgiyə salınıbsa bura. Yəni şəhidlərimiz bizim üçün əzizdir, müqəddəsdir. Həmişə deyirik, onlar əzizləri onları itirib bir ağrıda yaşayır. Amma bu döyüşçülər üçün şəhidlik bir başqa bir
ağrıdır. Bir ömür nə qədər biz varıq, onlar bizim qəlbimizdə yaşayacaq. Bəzən ola bilər adlarını dilimizə gətirmirik, unuduruq. Falan bəhmənkən çox olur şəhid yoldaşlarımız. Amma qəlbimizdədir. Adı çəkilən kimi gözümüzün qabağına gəlir ki, harada şəhid olur, necə yadımıza gəlir. Şirin Mirzəyevçilər bu günləri gəlibdilər. Xoşumuz gəlmir deyək, 1-ci müharibə, 2-ci müharibə, 90-cı illərdə şəhid olan qardaşlarımızın qızanını qəbirstanımızdakı məzarını ziyarət eləyirik. Ruhları şad olsun. Unutmamalıyıq. Allah rəhmət eləsin. Allah buranı belə abadlaşdıran kimlər edib, Allah can sağlığı versin. Amin. Bir günlərin 1-ci Qarabağ müharibəsinin şəhidlərini yad edirik burada. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Bu oğullarımız bir qarnı aç, bir qarnı tox. Rezin sapoqlarda, o vətənin uğrunda bunlar canlarını fəda edir. Hamısının qarşısında baş əyirik. Şəhid ailələri olsun. Sağ olun, ruhları şad olsun. Ruhları şad olsun. Kiminsə sözü varsa desin. Buyurun. Ramiz müəllim, siz də Allah rəhmət eləsin. Burada uyuyan bütün qəbirstanlıq əhlinə, başda şəhidlərimiz olmaq şərtilə hamısının məkanı cənnət olsun. Bizim borcumuzdur ki, onları unutmayaq, onları yaşadaq ki, yaşasınlar. Onların əməyi itirmək olmaz, onların vətənin uğrunda çəkdikləri əziyyəti itirmək olmaz. Valideynləri qarşısında baş əyir, ruhları qarşısında baş əyirim. Allah məkanlarını cənnət eləsin. amin. Sanki biz Azərbaycanımızın hər bir yerində olan bir şəhidlərimizi ziyarət etmiş olduq. Ruhları şad olsun. Allah ziyarətinizi qəbul eləsin. Mirzəyevçilər də çox sağ olsun. Gördüyünüz bu da Şirin Mirzəyevin elə şəkilləri var burada, stent qoyulub. Allah verdi qəmbər o. Kərim bilir. Şirin rəhmət. Şirin, Kərim. Allah hamısına rəhmət eləsin. Burada olan bu döyüşçülərin hər biri onlarla bir yol keçiblər, bir döyüş yolu keçiblər. Əkbər qardaşım, sizin bəlkə bir nəsə sözünüz var. Qardaşlarımız elə qardaşlar dedik, Allah şəhidlərimizə hamısına rəhmət eləsin, bugünkü gələn qazilərimizin Allah şəfasını versin, Allah köməklərində olsun. Yəni bu bizim bir borcumuzdur. İndi vaxtaşırı ziyarət olunur hamısı, bugün də belə Şirin Mirzəyevçilərdir hamısı, qazi qardaşlarımızdır, gəliblər şəhid qardaşlarımızı ziyarət elədik. Allah ruhlarını şad eləsin, Allah o dünyalarını versin, Allah qazi qardaşlarımıza razı olsun, Allah köməklərində olsun qardaşlar. Çox sağ olun. Diqqətinizə çatdırım ki, Əkbər qardaşımız özü də şəhid qardaşıdır. Ruhu şad olsun. Şəhidlər bizim hamımızındır. Hamısı, şəhidlər hamısı bizim qardaşlarımızdır, fərqi yoxdur, hamısı eyni qazilərimizlə biz hamısı əqidə qardaşlarıyıq. Allah şəhidlərimizə rəhmət eləsin, qardaşlarımızın canını sağ eləsin. Amin. Allah səhv Buyur. Əkbər özü də döyüşür. Ya bizim komandir oldu, kəşfiyyatın komandiri. Ekiz qardaşı Cəfər də şəhid oldu. Bunlar ekizdir, ekiz idi. Yeznəsi də şəhiddir Əkbərin. Bacısının yoldaşı da şəhiddir. Hamısının ruhu şad olsun. Bütün şəhidlər. Yəni, Bilirsən, o yenə sağ ol, nə yeraydı, amma mən yəni belə deyək də fərdi indi hamısı yenə deyirəm bizim qardaşlarımızdır. Hamısını yad edirik. İndi düz hər yerə gedə bilmirik, amma gəlib burada əgər şəhidlərimizi ziyarət edirsə, bu deməli bütün respublika şəhidlərin hamısını ziyarət etmiş olur. Bizim əqidəmiz budur, yolumuz budur. Allah köməyiniz olsun, Allah Çox düz deyirsiniz. Bunlar yəni sizin biyoloji qardaşınızdır. Amma ümumən bütün şəhidlər hamısı bizimkidir. Bizim də onlar haqqında söz deməyə, ondan sonra onları yad edəməyimiz elə bunun bir bariz nümunəsidir. Ruhları şad olsun. sən də Allah canını sağ eləsin. Bugünkü bu Mirzəyevçilərin ziyarətinin təşəbbüskarı ilk sən olmusan. Çox sağ ol. Bir yerə yığılsan, var. Sən hələ silahı yerə qoyma, O da- hələ də döyüşürsən. Mir Yusuf ağadır. Bax onu da istəyirsiniz ziyarət eləyən. Mən eləmirəm. Mir Yusuf ağa, yəni bizim Ağdamda o elə o şəhidlərimizin zadlarını yəni Çox əziyyət olur. Allah'a olsun. Allah rəhmət eləsin. Rafiq də onu tanıyır yaxşı. Bu çox ağır bir seyid olubdu. Mən də tanıyıram. Mir Yusuf ağa. Rasim gündən
Bu çox belə savadlı. Ruhu şad olsun. Hə, amin. Amin. Allah bir daha ziyaretinizi kabul eləsin. Şəhidlərimizin ruhu şaddır. Çünkü canlarından artık sevdikleri bu vətən torpağı artık azaddır. Ve orada canlarını feda ettiler. Bu vətənin, bu torpağın azadlığı uğrunda. Onların ruhları şaddır. Sizler de sağ olun. Şəhidlərimizə rəhmət eləsin. Sağ ol ay Şakir, əziyyət çəkirsən sən. Zəhmətin böyükdür, sağ ol. Allah Sağ ol. köməyini Sağ ol. bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Bütün şəhidlərimizə rəhmət Allah sizdən razı olsun müəllim. Her Allah biriniz. var. Her biriniz. Ruhunuz şad olsun. Bu da Gazi kardeşimiz Cemal'ın qəbridir. Bu yaxınlarda dünyasını dəyişir. Ruhu şad olsun. Döyüşçü yoldaşları gəliblər, qəbrini ziyarət edirlər. Biz heç bir fərq qoymuruq. O Mirzəyevçidir və yaxud da ki başqa bir batalyonda döyüşür. Bunlar hamısı bu torpaq uğrunda döyüşüblər. Diqqətinizə çatdırım ki, hörmətli izləyicilər, Cemal'ın qardaşı Elbrus Mustafayev, o da ilk gündən o könüllülərdən olub, Mirzəyevçi olubdur. Elə bir özümüzə bir boş bildik ki, onu da bir ziyarət edəyik. Allah rəhmət eləsin. Allah rəhmət eləsin Camal qardaşım. Sağ olun. Ruhları şad olsun. Mirzəyevçi qardaşlar özlərinə borc bilirlər ki, şəhidlərimizi gəlsinlər, ziyarət eləsinlər. Biz həmişə deyirik ki, biz bir şəhidimizi ziyarət eləməklə sanki cəmi şəhidlərimizi ziyarət eləmiş oluruq. Ruhları şad olsun. Onun fərqi yoxdur. Respublikanın hər bir yerində olan şəhidlər bizim şəhidlərimizdir. Çünki Qarabağda tək Qarabağlılar yox, Ağdamda tək Ağdamlar yox. Bütün bölgelerden gelipler, döyüşüblər, şəhid olublar. Sizler de sağ olun ki, bu günlerin bu şəhidlərimizi ziyarete gelmişsiniz. Buyurun. Ruhları şad olsun. Sözünüz varsa elə yaxşı Allah olar. sözümüzü dedim də, borcumuzdur. Bir ömür şəhidlərimizi həmişə anmalıyıq. Bu günləri müziəkçilər, Azərbaycanın ilk milli ordunun ilk batalyonu, Şirin Müziyev, Azərbaycanın milli qəhrəmanı, mərhum polkovnik leytenant şəhid Şirin Müziyevin yaratdığı, sonradan 836 saylı hərbisi olan batalyonun əsgərlərinin bir qrupu gəlmişik Ağdamda, Quzanlı qəsəbəsində görüşdük və burada da gəlmişik şəhidlərimizi ziyarət edəyək. İndi bu qəbirstanlıqda uyan bütün şəhidlərimizin, elə bütün əzizlərimizin hamısının ruhu şad olsun, bütün insanların şad olsun. Bu qədər. Allah şəhidlərimizə rəhmət eləsin. Büyüyümüz özümüzə borc bildik ki, vətənimizin uğrunda canlarını fəda etmiş bu gənc balalarımızı yad eləyək və onlara bir daha göstərək ki, biz bütün bir millət olaraq bu vətənimizin uğrunda canlarını fəda etmiş balalarımızın həmişə başımızın üstünədir bunlar və bizim də borcumuzdur ki, bunları yad eləyək və şəhid ailələrine Allahdan səbir dilirik, qarşılarında da baş əyirik. Allah cəm şəhidlərimizə rəhmət eləsin. Allah bu qardaşlara da can sağlığı versin ki, bu günlərim yığışıb gəlib bax bu gənc balalarımızı ziyarət eləmə. Bizim Zülfüqar qardaşımız da gəlir orada. Bax Zülfüqar özü qazidir, oğlu da İsrafil şəhid oldu. Salam verirsin. Gəlin. Bu kadrda gördüğünüz Zülfüqar kardeşimiz özü qazidir, hem de şəhid atasıdır. Ümumiyyətlə belə deyək də, qardaşlar, Azərbaycanın suverenliyi, ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş şəhidlərimizin ruhu şad olsun.
onların fərqi yoxdur. Neynədir? İstər 88-ci ildən bizim ilk şəhidlərimiz Əli Bəxtiyardan günü bu günə qədər olan şəhidlərimizin biz heç birini yaddan çıxartmırıq və onlara heç bir fərq qoymuruq. Ruhları şad olsun. Ziyarətinizi Allah qəbul eləsin. Gülləri elə qoy ki, hamısını qalsın. Hələ birdən asıl olmasın. Bizim də olacaq. Sağ ol. Sana bak gelmişsin. Şimdi geldi. Allah rahmet. Mesela bir az gibi düşün. Yox, elə ziyarət üçün. Allah rəhmət eləsin. Allah səbir versin. Allah rahmet. Allah rəhmət eləsin canı şəhidlər. Gördüyünüz kimi hər bir kəs özünə borc bilir şəhidlərimizi ziyarət etməyi. Ruhları şad olsun. Zülfüqar qardaşımızın oğlu da bu vətən yolunda şəhid olub. Allah rəhmət eləsin. Allah yəni şəhidlərimizə rəhmət eləsin. Bax bu Anar qardaşımız da bizim məndən qonşudur. Vətən üçün tələsirdi ki, gedə. Gün də gəldi ki, görən mən aparmaq var. Deməli, oğlu şəhid olanda Zülfüqara zəng elədik, başsağlığı verməyə, toxsağlığı verməyə. Dedi ki, deyil, kimin balası geyib döyüşməliydik, şəhid. Onsuz da şəhid olmalıdır da kimsə. Yəni bu qazidir Zülfüqar. Dedi ki, yəni mən toxsağam, mənim balam şəhiddir, vətən torpağı azaddır, çox şükür. Bax, belə şəhid valideynlərindən hər kəsin fərqlidir. Yəni, bizə çox tatlıq verirdi Zülfüqar ki, səbir olun. Çox Çox düz deyirsiniz. şəhid və qazi verməyə həmişə hazır olmalı, əlbəttə. Allah hamısını ruhları şad olsun. Çox düz qeyd edirsiniz, bəli. Bu vətən Bu da bir Bu qismət vətən- idi Zülfüqar qardaşımız. vətən uğrunda canlarını fəda etmiş bu şəhidlərimizin valideynlərinin əksəriyyəti qazidir. Müharibədə iştirak eləmiş döyüşçülərimiz olub. Biz orada birinci bir orada şəhidimiz var idi. Sərban, onun atası bilirsiniz, Mehman. Həmi qazidir, Qardaşı həmi da şəhid qardaşıdır, həm də şəhid atasıdır. Bəli, Və Allah sizlərə bir daha mən çox sağ ol deyirəm ki, bax bunları unutmursunuz. Və bu günlərində, yəni gəlib burada ziyarət eləməklə bir daha mən təkrarən deyirəm ki, o cəmi şəhidlərimizi ziyarət eləmiş olduq. Allah rəhmət eləsin. Ziyarətimiz davam eləyir. İstər 90-cı illərdə olsun, istər 20-ci ildə olan şəhidlər hamısı bizim Azərbaycanın ərazi bütövlüyü uğrunda öz canlarını fəda ediblər. Ruhları şad olsun. Amin. Allah cəm şəhidlərimizə Allah hamısına rəhmət eləsin. Amin. Sizətə baxın. Yox, biz bunu heç yerə demədik. Bizi büyüdü Şakir qardaşımız. Allah ziyarətinizi qəbul eləsin. Ruhları şad olsun. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Torpaqları sağlıq geri qaytarır. Gözləri geri qayıtmayan bütün şəhidlərimizə Allah rəhmət eləsin. Sağ olun Ramazan. Onların valideynləri qarşısında, özlərinin ruhu qarşısında baş əyir. Allah səbir versin. Amin. Ruhları şad olsun. Ruhları şad olsun.